Gəncənin Həsən Əliyev küçəsində 24 yaşlı Orxan Quliyevi ildırım vurub. Gənc Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına aparılıb. Təcil yardım maşını ilə Quliyev Orxan adında xəstə qəbul olmuşdur. Xəstəni deməklərinə görə ildırım vurmuşdur. Xəstə hal-hazırda təcil yardım xəstəxanasında müalicə alır, müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Orxan Quliyev xəstəxanada göstərilən tibbi yardımdan sonra artıq evə buraxılıb. Şəmkirin Zəyəm qəsəbəsində əkin sahəsində olan Diləfruz Qurbanovanı, Yeni Həyat kəndində isə evinin qarşısında 61 yaşlı Musayev Züriyyət Əlioğlunu ildırım vuraraq öldürüb. Zaqatalanın Yuxarı Tala kəndində də Marif Aslanova məxsus ümumi sahəsi 182 kvadrat metr olan 6 otaqlı evi ildırım vurması nəticəsində güclü yanğın başlayıb. Fövqəladə Hallar Nazirliyi əməkdaşları alovu söndürüblər. Hadisə zamanı xəsarət alan olmayıb. Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək, İldırım bağlı təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırıb.